Ben hatırlayıram. 91. yılın evvelinde, fevral ayında ben ilk defa Ali Sovet'in tezcasında gelip çıkış ederken yüreğim yanırdı. Ancak təəssüf ki, bu vaxt benim bu çıkışımı anlamaq əvəzinə mənə qarşı cürbəcür təzyiqlər, böhtanlar, təhqirlər gördüm. Mən o vaxt nə dedim? Mən dedim ki, Dağlıq Qarabağ tamamilə əldən gedib. Dağlıq Qarabağ artıq Azərbaycanın deyil. Və Dağlıq Qarabağ haqqında Azərbaycan dövlətinin konsepsiyası yoxdur. Siyasəti yoxdur. Bütün işlər pərakəndə görülür. Kim haradasa bir tüfəng ata bilir, atır. Kim haradasa nə edə bilir, edir. Bir siyasət yoxdur. Və belə də oldu. Axıra qədər də Dağlıq Qarabağ haqqında 88-ci ilə başlayaraq konkret bir konsepti olmadığına görə, konkret siyasət olmadığına görə hamının birləşib, birlikdə bu məsələnin həll etmək yollarını axtarıb tapa bilmədiklərinə görə Azərbaycan elə ağır vəziyyətə düşdü. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. Zanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün iftixar nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilmərik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilmərik. Bugün böyük Rusiya ilə deyə bilərik, Füzuli bizim, Cəbrayil bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan.